Separatçı rejimdə cinayətkarlar bir-bir hakimiyyətə gətirilir. Azərbaycan ərazilərinin, xüsusən də Şuşanın işğalında fəal iştirak edən Samvel Babayanı, hazırda qondarma rejimin dırnaqarası rəhbəri olan Araik Arutunyan tanınmayan rejimin təhlükəsizlik şurasının katibi təyin edib. Bu həmin Samvel Babayandır ki, Ermənistanda cinayətkar kimi tanınaraq dəfələrlə həbs edilib. Samvel Babayan hələ 1988-ci ildə müharibə əhval ruhiyyəsinin alovlanmasında fəal iştirak edərək Qarabağın Ermənistana birləşdirilməsi ideyasını əldə rəhbər tutan separatçı Miyatsum hərəkətinə qoşulub. 1989-91-ci illərdə Xan kəndində bu məqsədlə yaradılan separatçılardan ibarət dəstəyə rəhbərlik edib. 1995-99-cu illərdə Qondarma qurumun keçmiş dırnaqarası müdafiə naziri olan Samvel Babayan 2000-ci ildə separatçı rejimin həmin dövrdəki lideri Arkadi Qukasyana qarşı sui-qəst təşkil etdiyi üçün Ermənistan məhkəməsi tərəfindən 14 il müddətinə həbs cəzasına məhkum edilib. 4 il yarım cəzasını çəkdikdən sonra əfv olunub. Samvel Babayanın ikinci dəfə 2017-ci ildə həbs edilməsinin səbəbi də iri miqyaslı cinayət olub. Babayan iqla tipli zenit raket sistemi əldə etmək, ondan vəzifəli şəxslərə qarşı sui-qəst təşkil etməyə cəhd və qeyri-qanuni yolla əldə edilmiş pulların yuyulmasında ittiham edilərək 6 il müddətinə həbs edilib. O, yalnız məhkəmənin depozit hesabına pul ödənilməsi qarşısında azadlığa çıxa bilib. Göründüyü kimi bu adam həm də korrupsioner, silah əlvericisi və sui-qəst təşkilatçısıdır. Cinayətkarların hakimiyyətə gətirilməsi bir daha onu göstərir ki, bu rejim özü cinayətkar xarakterlidir. Samvel Babayanın təyinatı da bir daha bunu ispat edir. Bu insan kriminal xarakterli əməlləri olan bir şəxsdir. Qarabağ klanının cinayətkar ünsürlərinin hansı cinayətləri varsa, Samvel Babayan da onlarla eyni xarakterli əməlləri paylaşır. Onun separatçı rejimdə qəhrəman kimi vəzifəyə gətirilməsi bu rejimin mahiyyətini tam anlamı ilə açmış olur. 1992-ci ildə Şuşanın işğalında fəal iştirak etmiş, işğal planını işləyib hazırlayan Samvel Babayan 1997-ci ildə Qondarma qurum tərəfindən bu əməllərinə görə separatçıların qəhrəmanı elan edilib. Ermənistanın eks-prezidenti Serj Sarkisyan müsahibələrindən birində qeyd etmişdi ki, Şuşaya 4 istiqamətdən hücum edənlərin arasında Laçın tərəfdən hücuma rəhbərlik edən Samvel Babayan olub. Ərazi iddialarının başlandığı ilk günlərdən Azərbaycana qarşı müharibə aparan, terror törədən və hərbi cinayətlərdə iştirak edən əsas şəxslərdən biridir. Azərbaycanlılara qarşı qəddarlığın törədilməsi ilə bağlı ən sərt qərarlar verən bir şəxs, eyni zamanda hərbi əsirlərə və yaxud ölkə əsirlərə qarşı cinayətlərin, ağır cinayətlərin təşkil olunmasında iştirak edən bir şəxs. Buradan da bəlli olduğu kimi separatçı rejimin qəhrəman elan etdikləri, tanınmayan rejimlərində vəzifəyə gətirdikləri şəxslər dinc azərbaycanlıların qatilləri, eləcə də silah qaçaqmalçıları, çirkli pulların yuyulması ilə məşğul olan cinayətkarlardır. Ülviyə Zülfüqar, Teymur Hüseynov, ATV Xəbər.